Herkese salam, kanalında 119 nömrəli avtobusda qalacağına yaxın belə bir çox otaqlı ev çəkib təqdim edirik sizlərə. Bax, dəhlizdən girişdə solda mətbəx hissə mebellə quraşdırılıb qiymətə daxildir. Bura isə evin qonaq otaqdır. O cəhətdə kifayət qədər genişdir. Yəni bu istiqamətdən də göstərək. Açıq desəm, yataq otağı kimi də istifadə edə bilərsiniz. O, bizi otağı da geniş otaqdır. Həyətində görürsünüz. Wi-Fi-nə kimi var. Bütün komunallar da var. Bu isə evin yataq otağıdır. Pəncərəsi də öz həyətinə baxır. Qiymət 29 min manata təklif olunur. Sizin də satışda eviniz, mülkünüz, torpağınız, obyektiniz varsa bizə müraciət edin satışında. Tez bir zamanda sizə köməkliyi göstərək. Bu isə san üzərində. San üzərində çoxları qeyd edirəm. Aksesuar da təhsiz olunur. Bir daha qeyd edirəm, 29 min manata iki otaqlı həyət evi. Təşəkkürlər.